bir şeydi. Bu dəstəkdirmiş ama bu gözelliği. Biraz var başlamışıq. Qola baxın. Handa bir xanım xatın bax. Xanım xatın xanım malıyı. Kübar Elita. Kübar Elita. Bu kofta, bu da yufka. Bak belə. Dəst öyrə. Ayrı-ayrı da dəst eləmişim. Necədir? Elə dəst olaraq da maraqlı görsənir. Dəstləşdirmişim. Material da eynidir. Firma da, razmer da eynidir. Kim istəyir dəst eləsin, giyinsin. Bak belə. Yaxşıdır. Nərminə xanım, şükür yaşım, siz necəsiniz? Gülə xanım, narahat olmayın. Qoyacağım kənara. Ən kiçiyini qoyaram, 42-ni. Hamısı biri-birindən qəşəkdir. Bunu gələk asta-asta gətirərdiniz. Adam bilmir hansını alsın. Hə, onu düzləyir. Onu yazan onu düzləyir. Bəli. Bu da qəşəkdir, elə bir dəstdir. Tənə xanım, çox sağ olun əzizim. Biraz var başlamışıq canlımıza. Dur, bir də belə qəşəng ya, çox qəşəng. Ayda xanım, əzizim, salamlayıram. Necəsiz? Kimi? Ayda xanımımızı. Necə getdir? Ayda xanım, bir də bax belə yaxşı Slavyanski platyadır, Slavyanski stil. Bax belə, Ruski stil, Slavyanski stil, modlu paltardır, cavan. Köklərimiz üçün, bax belə 42-50 ölçü. Bax belə modnitsa qadınlar üçün orta yaş qrup giyinir, cavan göstərir. Əslində orta yaş deyərdi. Orta yaş qrup üçün, amma maladyoşnu o deyir sənə 10 yaş cavanlaş. 10 yaş cavanlaş. Ayda xanım, sizin üçün yayda bütün yay giyinməyə belə qəşən paltar gətirmişəm. Baletkalarla, sandaletlərlə giyinməyə. Çox yaxşı paltardır. Kəməri də var. Bəli, gündəlik geyməyə rahat. Bəli, belə. Bəli, kəməri də var. Kəmərinə niyə düyün düşüb? Hə? Buyurdu. Aha, axşamlar Əli və İlahə serialına baxırıq. Cümə, yaxşı edirsiniz. Baxın, əzim. Aha, tabi seriala dönüşmüşük Əli. Zaten serial olmuşuq əvvəldə. Biz elə serial idik da. Santa Barbara. 42-dən 52-yəcən A kəsim super paltardır. Aha. Bu kostüm de yaxşı kostümdür. Prastoy kostümdür. Ama Xadavoy kostümdür. Hamı alır bunu. Bilirəm belə xoş deyirlər. Yəni, aha, axşamınız xeyir. Kardiyoluq 25-73. İnşallah. Görək, Əli bəy bizə nə sürprizlər hazırlayıb. Hələ ki, ayın 8-nə qədər deyib. 9-10-unu bilmirik. Aha, çox gözəldir. Bel rezin, ştapil, enli şalvar, standart şalvar. Bu da üstünün belə matroska koftası. Necədir? Gündəlik də giyindiz, gəldiniz poyduma. Getdiniz 2 kilo yağ aldınız, bir də induşka aldınız. Va belə. Va belə. Getdiniz mango aldınız. Niyə məhz induşka? Hə? Niyə məhz induşka? Hə, yaxşı olsun. Getdiniz nəkər çoxlası aldınız, gəldiniz tabaka elədiniz. Bəh, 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 bəh. Hə. Ya bir dən kənd çorbası elədiniz, elədiniz vişnəli çolpa, vişnə piyanı. Birazdan vişnə çıxacaq. Ha, bax belə, vişnəli çolpa pişirməyə düşdüz vişnə yığdınız bazarda, yəni bizdə bu vişnələr də üstündə. Bax belə, gündəlik də tükən bazar. Ayda xanım, mən də elə sizin fikirdəyəm də. Ayda xanım yazır ki, düğünləri açın, qoymayın qalsın. Mən də sevmirəm bir şey də evdə falan düğün olanda. Nədənsə bilmirəm. Hə. İşim tərs gedir onda. Düğünləri açaq. Ay qızlar, gəlin düğünləri açaq. Hə, onu niyə düğünləyib göndəriblər? Bir dənə də qəşək kostyum. Əli bəy yenə acıqdı. Hinduşka vaxtı gedir. Yalnızın yeri məlum. Nə pişirib? Mənim xoşladığım yeməyi pişirib. Axır ki, ilahi yeməyi pişirib. Hə, dünən yerimiz məlum. Fincan pilav pişirib. Çərşənbəyə görə. Bugün də ondan yemişəm, dünənin astatkası. Hələ sabah da yiyəcəksən. Bana belə qəşən kostüm açdım. Aha, sınamayın. Yazıqla mən sınamada yəni. Əla kostüm gəlib xanımlar. Çox gəlib. Günay xanım, maşamız xeyir, təşəkkürlər. Belna rezinkadır, bana hamıya olacaq. Bu yufqalar ümumiyyətlə hamıya olur, bilirsiniz niyə? Bana buna görə. Bana sənə bana belədir. Ha, belə. Dartılır, açılır. Əli bəy, kokteyl don çıxart. Görək də, karobkasına nə qoyub gətirib soks, bizə. Soks, soks, çıxart. Çıx ki, nən oradan tez ol. Belə qəşən kostümdür. Necədir, ilahə bu? Qəşən. Mənim xoşuma gəlir, şol kubu kostümdür. Belə
şok, ipek və belə parçaya baxın, qəşəyə baxın. Yaxşı, yaxşı baxın. Bu da bağlanır. Kim istəyir bağlasın. Türklər mədə qarına göbək deyir axı. Göbək gizlətmək üçün. Deyil, göbeğim var. Onlar biz deyirik, mesela şu karnım var, mədəm çıxıb. Onlar elə deyilər. Aha, Səkinə xanım nə qəşən yazmışsın. Nə? Düyün düşən kəmərləri açın ki, alveriniz yaxşı getməz. Hə, yaxşı. Əli... Qızlar, gəl o cinslərdən düyünlərə açacağımız tarz. Onu elə düyünləyib göndəriblər, he, bizim üçün. Bax, belə, necədir? Qəşəngdir. Qız, Arifləyim qızıl alıb, bəli, əlbəttə ki. Nə İş vaxtı saat 8-dən... Yox, 10-dan 8-ə qədərdir. Elə mən deyəcəkdim, 8-dən 8-ə qədərdir. Bizim üçün elədir. Axşamınız xeyir Biləcərdən salamlayırlar bizi. Aha, qızıl vetrovqanın qiyməti, səhv eləməmsə 300 manat. Satıldı. Bir dənə qalıb. Yenə də bir dənə qaldı. Leyla xanımın qızı aldı. Neydi adı? Leyla xanım. Can sağlığı ilə. Onun stilidir, bilirəm. Gidib birində sabah məqəb mama alacaq. Onlar elədi. Birini aldı. Səhər gün maması da gəlir alır. Zakazlar gəlmiş kızlar. Zakazlar gəlmiş. Nə gözəl kızlar. Gəlmiş. Bu dəst böyük bədən, laf böyük bədən mamalar üçündür. Çinli, sinəli, hər şey özününki naturalini olanlar, bax belə, bax belə, estetiksiz gözəllər üçündür, bax bu. Təbii gözəllər. Hə, əməliyyatsız gözəllər üçündür, bax bu. Bizdə elə zaten hamısı natural gözəl, natural, natural, orqanik. Maştağadan salamlayırlar bizi. Biz də salamlayırıq. Tüm Bakı kəndlərini salamlayırıq. Qəşəng koftası var. Hər kəsi burdan salamlayırıq. Gülüşlər gəlir sənə. Köynəklərin endirimi olacaq mı İlahə xanım? Lalə xanım, inşallah. İnşallah. 8 mart olar. Var da. 8-i deyə-deyə gəldi çıxdı ayın 8-i. 5 gündür başlayıb endirim. Hələ 3 gündə var. 7-8-i var sabah qabarda. Bütün mallara endirim edirəm, hamı ləzzətlə alır gedir. Hamı həqiqətən, mən hələ poydum tarifində belə ləzzətli müştəri yola salmaq görməmişdim. Necə xoş deyir bizim xanımlara endirimi. Hamıya da endirim verdik. Bax belə. Yəni üstündəki qiymət real qiymətlərdən endirir ya. Daha bəziləri kimi qaldırıb endirmirik yalandan. Nə qiymətdirsə onu da endiririk, bax. Kızlar kızlar, zakazlar gelmiş. En güzel destimizdi bak bu. Kara kızım gelsen. Bak bu da zakazlardı geldi. Marskoy stil, Marina Yachtin üslubunda. Güzel böyle. Bayılıyoruz endirme. Elə mən də. Kızlar kızlar, zakazlar gelmiş. Fəneh bak yukarı gördün. Yukarıda gör. Ne baş verdi? Bir de o xanımlara, müştərilərə də baxın. Bu neçədir kostyum? Hələ ki, bilmir yəzim. Olub bitir bundan, 200 manatdır deyəsən. Bilmirəm, dəqiq yalan deyərəm. Yalan deyərəm, deyənmərəm. Aha, hər şey gözəldir, amma siyah beyazdır. Hamı siyah rəng, beyaz. Rəng istəyirsiniz. Rəngli rənglər də gələcək. Qara qızım, sağ olana. Sağ salamat. Əli bəy, aha, nə maraqlı. İlahə xanıma 8 marta nə alacaq? Eşitmədi. Keçdi digər salı. Əli bəy də səhər mama üçlü dəstə almışdı. Ona ax kəmər verə bilər. Ax kəmər baxar görək varmızdı. Gəl verim sənə kəmərlər. Endirimi sevməyən var. Gəl belə ağ da verim, qara da verim, pay apar. Rəng istəyən müəllimə. Və belə fıstıq rəngi, fıstıq gibi takım, fıstıq rəng. Çox modluyə bu fıstıq rəngi. Lahə deyir ki, bu nə rəng deyə götürüb doldurursan dükkana. Və arxonda kardigan da bu rəngdir. Hə, hara gəyirəm qabağıma bu rəng çıxır. Poydumda ya, hara gedirəm, yox. Hara gedirəm deyəndə mən bütün gün poydum içində gedirəm də. Kəmər bunun. Salamatçılıqdır. Çox sağ ol. Kəmər bunundur. Kəqiz.
Ne, gülürəm mənə. Gülürəm səni. O bayaq hər bir dəfə qapı açmağına gülürəm. Çiyinində məllə qapıya qayıdı. Deyir niyə qapı çalır? Qapısı çalar. Açır açılmır. Və belə bir qəşəng biz şeydi adam sayəsi. Dodun nə qəşədi. Bunu açelni giyinəsən. Necə maldı? Qəşəng. Yazın görək. Bax Ayda xanım sizin tərzdir ha. Klavraç tərzi. Doktor tərzi bax. Stil Şıxlinskaya. Bax belə. Qiymətini soruşurlar. Hələ ki bilmirik. Həyat maldı, həyat. 42-dən 50-yəcən ancaq ölçü deyə bilirəm. Onun beji də var. Çıxardım eyni şeyin bejini. Çıxardı əlbəttə. Beji artıq fərqli görünəcək. Yorulmuşsan ha, çatmaq istəmirsən. Nə qədər adamıq? 360 nəfər. Ay maşallah, burada qalın, sonda sürprizlərim var. Bu başdan deyim, kim qalsa xeyrin görəcək. Hamı qalır. Bu da onun bejlə kərpicin kontrastı. Takov karakotu biton krasivoy. İ bejlvoy tam bicrak. İ şu bejlvoy. Demir, demir şok. Bir zor. Oy mamışki. Bak böyle. İndi bunun Chanel var. Aknik pencereydi Chanel. Bak böyle güzellik. Kaçtı bununla. Çok kaçtı. Özellikle buna bak ha. İçinin rengine bak. Çok kaşaylıydı. Görünce iştenli bir. Giyinende bir de külebramda açanda da içi de zövk göstermeli. Boyzum hanımının. Astarından üzüne kadar zövk yağmalıdır Poizum xanımından. Bax belə. Gördünüz? Həqiqətən. Özdə üzü astarından bahadır ya. Vallah. Bizdə astarı üzündən bahadır. Bahadır, bəli, bahalıdır. Bu haradasa 200 manat olacaq dəst. Bax belə. Amma 100 manata paltar, 100 manata pencək. Ağılla düşünəndə heç də baha deyil. Bu cür kaçıstı və üçün. Düzdür. Bax belə. İlaşqa bu sənlik Ayda xanım yazıb mənə. Mən bildim ki, bu elə İlaşqa yox, bu Ayda xanımın özülük. Ona görə sərçindir. Çox gözəldir. Marino salamlayıram. Hamısı bəyənilir. Təşəkkürlər. Yaqut xanım təşəkkürlər. Bu daha gözəl rəngdir. Bəli, hər ikisi gözəldir. Qulaq qəşəngdir. Bu mənim gömbüm. Nurlana xanım, salam əzizim, necəsiniz? Mən topbuş topbuş xanımlarımın görünə gətmişəm onlar üçün. Bax, bu mənim xanımımın malıdır. Bred giyənlər. Bax, deyir ha, o gözəl dəri məndə. Əli bəy sinə dəftər deyə yazıblar sənə. İlhamə Quliyevanın paltarı. Bunu giyən deyir ki, bax, gözəl dəri məndə, tərbiyə məndə, zövq məndə, gözəl ailə məndə. Bax, bunu giyən onu deyir, ilahə. Yayda da gedir ara, Baliyə Montenegroya. Bax, belə. Bax, belə, bax. Bunu giyən deyir ki, bax, mötəbər hörmətli. Vəzifəli belə, bax belə, hörmətli paltar məndə. Bax belə, gördünüz? Gülüşlər gəlirsən, axşamınız xeyir. Əli bəy və gözəl kollektiv, təşəkkürlər Nəcbə xanım. Qiyməti hələ bilmirik əzizim. Ay Allah, gör kimlər gəlir. Sumqayıqdan salamlar. Aaa, Gülə xan gəldi. Qızlar, gəlin açın, buraxın. Şortik üçün gəldi Gülə xan. Gəl. Qızlar, gəlin açın, buraxın. 50-60 fərqli. Lalələr, lalələr. Aha, nə gözəl yazmışsınız. Qiymətini hələ bilmirik. Salam, necəsiniz? Çox sağ ol. Xoş gəlmişsiniz. Can, çox sağ ol. Bu paltarı giyinəndir. Sizin şorçuq burada. Sambalı həyat yoldaşı da deyir məndə. Bax belə, bildin? Bax belə, böyük bədən. Qızlardan... Necəsiniz canım məndə? Rahat ol, bir rahat keçin. Baxanlar da elə sizlərsiniz. Gülə xanım elə canlıda yazdı gəldi də. Gözəl Gülə xanımımız Sultan Səba. Hə, Sultan Səbanın direktoru bizim gözəl xanımımız. Hə,
Narıncı rəngin kaş gətirərdiz, yəqin donun deyilə. Bax, belə bir yaxşı paltar. İlahi, ışıq çox vurur. Yox. Yox, baxırsanız. Doğrudan da hər biri sizdə çox gözəldir, maşallah, maşallah. Aytaç gəlsin, buradadır şortik. Qızlarım orada yorğunluqdan axtarırlar. Buradadır şortik. Pambıq, gözəl mal. Aytaç şortiklər gəlib oradadır, eşi yavaş yaşama davet. Balaca ölçünü götür. Artıq bizdə belə də olur. Qutu açıla-açıla. Artıq yuva həmişə elə olub da, qutu açılıb mal qutarır. Yox, canlının içində olur. Canlıda da mal satırır. Əli bəy, böyük bədən cins yubqa var, əlbəttə ki var. Dolu, zal doludur. Axşamınız xeyr, sizə baxdıqca bütün günün yorğunluğu. Bax, müəllimə, direktor, iş xanımı, Chanel sırqalar, Chanel sumkalar, mirvari mikuradan. Bax, belə gözəl plaza, hə, düz deyir, hə? Axqara da direktor, baxşı müdürəsi. Nə bilim, haradasa bir gözəl bir işdə işləyən xanım vəzifəli, bax, belə bir plaza. Bax, belə necədir? Doğrudan da hər biri sizdə çox gözəldir. Maşallah, Mətan xanım, çox sağ olun, əzim. Yaxşı paltardır ya, 42-dən 54-ə alaq. Zülfiyyə xanım, biraz var açmışıq. Paltarın gözəlliyinə bax, eylar. Bax, yaxından, bunlara bax. Gördün, nə gözəldir. Sağ ol, gözəl Fərəh, sağ ol. Səhərdə inşallah gec gəlmə çalış. İnşallah yaxşı xəbərlə gəl. Salam, necəsiz? Bəli, bəli, bu cür gözəlliklər sizdə, Rəvan xanım, çox sağ olun. Sumqayıtdan salamlayırlar. Belə bir kətan model seçmişəm mamalar üçün. Ola bilər, bəyənməyəsiniz. Amma məndə tüm günün yorğunluğu üçün təşəkkürlər sizə də əzizim. Təkcə insanların şortikli də olan bizdə. Dəst onu koftalardan verərik. Hə, o bilsən hansı dəstdir, oradadır, şortiklı dəst. Kətan dəst. Qaçıb gəlim. Kətan dəst, şortiklı. Kətan dəstə də o sizin maldır, qısa şortiklı. Amma böyük olacaq, ey Gülək amma. Olacaq o sizə, keçin qıza düğün görsün. Hə, deyə orada rəngləri var. Gülək amma, gəlin bura canlıya. Bax belə, mamalar üçün. Necədir yayda mamalar? Ə, Allah. Xanım, xatım, mamam alıdır. Biləyəm, bəlkə belə də özüm açıq çox laf belə. Laf, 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 laf. Mən gözəm. Amma pis deyil. Bəyənmirsən? Belə də pis deyil. Bax, necədir? Qadın saldı. 42-dən 50-50 keçən jensdir bunun. Amma qəşəkdir deyil. Çox qəşəkdir. Hə, hər bir ki, xanımlar üçün də paltar çıxardın. Amma balaca ölç olsun. Mətan xanım. Bu da 42-dən 52-yə cəndi kətandan qəşən qəstum idi. Gördünüz. Bu bayaqki birinci açdığımın 50-56-su da gəlib, 42-48-i də. Ay, nə gözəl. Hə, bunu bayaq açmışam da, görmüşəm. Hə, o həm böyüdür, bu da balacası. Bayaq sən deyəndə mən balacasını düşünürdüm ona görə. Kiçik, böyük, orta hamısını. Bax belə, 42-48, 42-56, bax belə. Koftasını tək almaq olar? Yox. Yox, dəstə ayıra bilmirik ki. Neyi? Şortikli dəst. Yox, o deyil. Hansıdır bəs? Ayna xanım, axşamınız xeyir əzizim. Altıda şortik deyil, şalvar. Hansı uca qulaq asın, tanıma sənə. Şortik deyil, şalvar. A, oradadır ye. Keçin, baxın, ne reviz. Oradadır.